vaxtınız xeyir olsun İlkin Bey. İlkin Bey, Azərbaycanda Gənclər Gününün qeyd edilməsinin ictimai əhəmiyyətini necə dəyərləndirirsiniz? Əslində, ideya olaraq Gənclər Gününün qeyd edilməsi lazımlıdır, faydalıdır. Hər bir ölkənin gələcəyi onun gəncləridir. Amma biz reallığa, real işə gələndə görürük ki, Azərbaycanda Gənclər Gününü yalnız dövlət qurumlarının bir qrup hökumət yönümlü və ya maksimum həyatında heç çox hökuməti tənqid eləməmiş gəncləri yığıb bir oteldə, nə bilim, bir zalda tədbir eləməsindən ibarətdir və bundan artıq da heç nə eləmirlər. Nə gənclər üçün ciddi fürsətlər yaradılmır, nə bugün belə deyək, gənclər üçün həll edici ola biləcək tədbirlər keçirilmir. Eyni zamanda gənclər üçün faydalı ola biləcək, lazımlı ola biləcək platformaların yaradılması ilə bağlı hər hansı bir müzakirələr aparılmır. Yəni, ideya olaraq, okey, Gənclər Gününün qeyd olunması yaxşıdır, amma əmələ gələndə biz təəssüf ki, bunu görmürük. Biz ümumiyyətlə, ölkədə gənclərin qarşılaşdığı hansı problemlər var? Bu problemlərin aradan qaldırılması üçün islahlara ehtiyac duyulurmu? Ən böyük, ümumiyyətlə, problem bərabər şərtlərin olmamasıdır. Yəni, təhsilsizlik, iş yerlərinin olmaması, bunlar da çox ciddi problemlərdir. Amma universitetlərdə olan təhsilin keyfiyyətinin aşağı olmasını gənclərin bir çoxu müstəqil şəkildə öz imkanlarından aradan qaldıra bilirlər. Amma əsas problem mən düşünürəm ki, gənclər üçün, yəni məktəblər üçün desəydiniz, okey, təhsil deyərdim. Amma gənclər üçün ən ciddi problem bərabər şərtlərin olmamasıdır. Məsələn, universiteti bitirən bir gənc, öz istedadı ilə, öz bacarığı ilə oxumuş, bitirmiş bir gənc, daydayı olan, tanışı olan, qohumu olan bir gənclə rəqabətdə uduzacaq avtomatik. Və bu artıq ölkədə sistematik şəkildə elə bir yer eləyib gözünə, bunun yaxın illərdə dəyişilməsi perspektivi də görünmür. Və mən düşünürəm ki, açıqı təhsilsizlikdən, işsizlikdən qabaq ən ciddi problem ölkədə təkcə gənclərə də yox, bütün insanlar arasında ümumiyyətlə bərabər şərtlərin olmamasıdır. Bir gənc olaraq, yəni siz də uzun müddət həbsdə olmuşsunuz, amma yəni ümumiyyətlə, deyək ki, indiki gənclər ictimai siyasi proseslərdə fəal iştirak edilməmiylə dövlət və hökumət sorğulandı. Yəni gənclərin irəli çəkilməsi ilə bağlı son dövrdə aparan siyasəti qanuniciyə hesab etmək olarmı? Açıq deyim, mən həmişə bundan bağlı müxtəlif platformalardakı çıxışlarımda da demişəm, gənclərin ictimai siyasi proseslərdəki iştirakçılığını yetərli saymıram, nəinki yetərli saymıram, çox zəif hesab edirəm. Çox təəssüf ki, gənclər onların birbaşa həyatını, gələcəyini müəyyənləşdirən ictimai siyasi proseslərdə rol almırlar. Və burada təbii ki, bunun da bir əhəmiyyəti var ki, məsələn, ictimai siyasi proseslər çörək deyil, hava deyil, su deyil. İctimai siyasi həyatda baş verən dəyişikliyi dərhal hiss eləmirsən. Amma bu digər bütün komponentlərdən daha vacibdir, daha həyatidir. Sadəcə bunu uzun illər sonra və ya tədricən hiss eləməyə başlayırsan və çox təəssüf ki, bizim gənclərimiz bunu anlamırlar. Və açıq deyim, bugün çox pis şəkildə gənclər arasında apolitiklik tendensiyaları var. Eyni zamanda gənclərin tənqiddən yayınma tendensiyaları var. Məsələn, dünyanın bir çox yerində bu belədir ki, gənclər cəmiyyətin ən avantqard təbəqəsi olurlar. Ən çox tənqid edən, ən çox bəyənməyən. Bizdə isə gənclər arasında bugün razılıq və ya küskünlük və ya yaltaqlıq elementləri daha çoxdur. Hökumətin bəyan etdiyi gənclər siyasəti nə dərəcədə səmərəlidir? Hökumətin bəyan etdiyi gənclər siyasəti tamamilə troll yetişdirməkdir. Yəni, bunun başqa bir adı yoxdur, nə də bunu mallamaq lazımdır. Hamısı tam şəkildə hökumətin kontrolunda olan, hökumətin siyasətini dəstəkləyən və hökumətin siyasətini təbliğ edən gənclərdir. Ən yaxşı halda da, belə deyək, siyasətə qarışmayan, amma lazım olanda hökuməti tərifləyən adamlar. Yəni, bir təbəqədə var, onlardır. Yəni, və biz aydın şəkildə görürük ki, hökumətin gənclər siyasətində müstəqil, tənqidçi gənclərə yer yoxdur. Onlar yadlaşdırılır, düşmən kimi təqdim edilir və yaltaq və ya hökumətə loyal gəncliyi isə qabağa çəkilir.
Yəni bunun da adı troll yetişdirməkdir.